Salam, axşamınız xeyirli olsun, hörmətli bizim yol izləyiciləri. Bugün bizim ekskluziv bir qonağımız var, çox sevdiyimiz, gənclərin çox sevdiyi müğənni Damla, efirimizin qonağıdır. Damla, xoş gəlmişsiniz. Çox teşekkür ederim. Damlanı çoxdandır axtarırıq, ceyran qova kimi qovuruq onu nə zamanda, axır ki tutmuşuq. Çox qısa zaman kəsiyində bizimlə olmağa razılıq verdi, təşəkkür edirik. Qısa şəkildə suallarımızı cavablandıracaq, ona minnətdarıq. Damla, bu yaxınlarda sizin müğənni Elmarla evlilik söhbətləriniz yayıldı. Bu biraz gerçəkdir yoxsa? Yox. Show business xəbərlərdir. Yox, bu sadəcə olaraq aparıcının bir təklifi idi ki, yəni ailə qursan gözəl olar, eyni sahənin insanlarısınız. Amma sənət olaraq da çox ümursuz səsiniz də gözəldə, duetiniz də gözəl alınır. Ümumiyyətlə deyir, o da olmayanda tüstü çıxmır. Belə bir şey var idi? Belə bir şey yoxdur. Təbii ki, yoxdur. Nə zamansa da Allah qismət edərsə, bəlkə də öz sahəmdən kimlənsə evlilik olar, bəlkə də olmaz, bilmirəm. Xeyirlisi Allahdan. Öz sahəndən kimlənsə evlənmək istəyərdin ümumiyyətlə? Əslində istəməzdim, çünki Səncə ulduzun həyat yoldaşı olmaq asandımı? Sən məşhur bir xanımsan, tanınırsan, sevilirsən. Səninlə ayaq uydurmağa çalışan kişi necə olmalıdır? Gəncsən, gözəlsən, yenidən ayaqın ki, ailə quracaqsan, belə planlar var. Önəmli olan diqqətçil olsun, sevgi bəsləsin. Mən demirəm, hər sabah yuxudan ayılanda bütün yatağımın yanında xüsusi qızıl güllər olsun və yaxud da bayramlarda bayramlar istisna olmaqla adi günlərdə mən hər gün hədiyyələr alsın. Bu şərt deyil. Diqqəti, sevgisi, eyni zamanda sadiqliyi hər şeyə bəs edər. Yəni az öncə söhbətimizdə də qeyd elədin, deyirsən özüm kişi kimiyəm. İqtisadi cəhətdən özünü təmin edən qadının yanında duran kişi necə olmalı səncə? Təbii ki, yaşca Damladan böyük olmalıdır. Damlanın həmi yaşlıdır və yaxud Damladan az yaşlı olmamalıdır. Damladan yaşca böyük olmalıdır. 5-10 bu aralıqda. Daha həyat təcrübəsi çox olmalıdır, ali təhsili olması çox önəmlidir. Hiç olmasa bir-iki dil bilsin. Aha, nə üçün? Niyə məhz dil? Bilirsiniz, xaricə gedəndə mən ondan rahat olum, sıxılmıyım. Tərcümə çərəz istifadə eləmək istəyirsiniz. Söhbət tərcüməçilikdən getmir. Yəni, həyatımda güclü bir kişinin olmağını hissetmək istəyirəm. Söhbət maddiyyatdan getmir. Mənəvi güclü bir xarakterci də mənəvi güclü bir kişi olsun. Yəni, mən ona deyəndə ki, mən falan şey istəmirəm, mən yalvarmasın. İstəmirsən, bundan sonra görərsən. Yəni... Aha! Adamla qorxmursan mı belə açıqlama verməkdən? Yalvaran insanı... Yəni, səhv adamla da asan deyil. Yox, demirəm ki, vuran, yıxan, çapan, dağıdan tökən olsun. Yox, sadəcə olaraq... Mən ondan çəkinim, mən ondan qorxum, bunu istəyirəm. Yəni, məndən zəif insan olmasın, məndən güclü olmalıdır ki, mən onun zəhmini hiss eləyim. Damla, sənət adın Damla olaraq seçildi. Yəni, sən adını seçən qızsan, belə deyək. Adını özün mü seçdin, yoxsa prodüserlər, kimlər, kimlər? Təbii ki, mənim prodüserim deyildi. Layihə rəhbərimiz bu adı fikirləşmişdi. Və bu adı mənim çox düşərli və çox uğurlu oldu. Və Damla adını... Uğurlarımla bərabər sevməyə başladım. Özün seçmiş olsaydın, hansı bir ismi seçərdin özünə? Elə öz adımdan kifayətlənərdim, isim falan seçməzdim, ağlıma gəlməzdi. Məsumə ilə davam edərdim. Şöhrət sənə deyərdim ki, bu il daha çox güldü sanki. Eşdiyimə görə toylarında sayı artıq da düşərli olsun, gəlirli olsun. Havaya getdiyin toylar da olurmu? O qədər. Ulduz xəstəliyinə yaxın olmuşsan. O qədər, Allaha and olsun, o qədər, sayısız hesabsız. Hətta bəzən mənə deyirlər ki, Belə eləmə də, bu düzgün deyil axı, sən ulduzsan. Amma yox, insanların sevgisini geri çevirmək olmaz, çünki onların sayəsində bugün ayaqdayıq. Onların sevgisi də bizi ayaqda tutan. Sual verir Cahit Qasımov, deyirlər Damla xanım Pərviz Bülbüləyə görə populyarlaşıb. Bu belədirmi, necə hesab eləyir? Pərviz mənim dostumdur, sənət yoldaşımdır. Nə Pərviz Damlaya görə tanınıb, nə Damla Pərvizə görə tanınıb. Onu, yəni bu efirdən də öncə ayrı-ayrılıqda biz tanınırdıq da, sevilirdik də. Bu bərabər duetlər bizim uğurumuza daha da bir uğur qatdı. Yəni bizi daha da pillələrə qaldırdı. Damla, bir də ümumiyyətlə sənət adamları, öndə göz önündə olan adamların haqqında ümumiyyətlə həmişə çox sözlər deyilir. Çoxuz da xoşa gəlməyən sözlər olur və bu sizin də haqqızda oldu, narkomandı dedilər. Bu qara PR nə ilə bağlı idi ümumiyyətlə, nəyə görə belə yarandı? Bilmirəm, toyları, toy bazarını vurmaq istəyirdilər, bilmirəm, YouTube izləməni azaltmaq istəyirdilər, bilmirəm, saxta olmayan Instagram hesabıma görə eləyirdilər, yoxsa bilmirəm,
bunu etmək istəyirdilər ki, ruhdan düşüm, işlərimlə biraz zəif məşğul olum. Nə məqsədlə olunmuşdursa, oxuları daşa dəydi. Yəni, ondan sonra mahnı çıxartdıq. Bəs deyirdin, ölərəm sənsiz. 5 milyonu keçdi. Xoşbəxt ol mahnımızı çıxartdıq. 14 saniyəli, coming soon 18 saniyəli. 3 gün, 4 gün trenddə birincilik əldə elədi. Yəni, arda-arda uğurlar gəldi. Danışmaq o insanların özünə qalır. Afaq Ələkbəri soruşur ki, Damla, cavab verin də, pulsuz oxuyarsınızmı toyumuzda? Əlbəttə ki, o qədər getdiyim elə məclislər olub. Afaq xanım, eşitdiniz bizi. Bu da bizim yoldan və Damla xanımdan sizə hədiyə. İnşallah ki, siz evlənməyinizdə olun. Damla, sizin bizə zaman ayırdığınıza görə mən sizə çox təşəkkür edirəm. Amma çox arzu edərdim ki, mən özüm də sizin səsinizin heyranıyam, sevirəm səsinizi. Bir balaca, kiçik bir, ən ürəyinizdən keçən şərginizdən, mahnınızdan bir balaca bizim üçün ifa eləyərdiniz. Bəs deyirdin, ölərəm sənsiz. Dedim ki, bilmək olmaz əzizim. İndi gördün ki, mən deyəndir. Ölənlə ölmək olmaz əzizim. Bəs deyirdin, ölərəm sənsiz. Dedim ki, bilmək olmaz əzizim. İndi gördün ki, mən deyəndir. Ölənlə ölmək olmaz əzizim. Səsinizə, ürəyinizə sağlıq Damla. Bu, bilis müsahibə idi. Mən istəyirəm siz canlı yayımda, efirin qarşısında. Bizə söz verəsiniz ki, daha geniş bir müsahibə ilə qonağımız olacaqsınız. Siz suallarınızı verin. Hələ vaxtımız var mı? Bəli, siz suallarınızı verin. Siz tələsirik dediyinizə görə mən sizi tələsdirməyə çalışdım. İzləyicilərimizdən çoxlu-çoxlu sevgilər gəlir. Çoxlu sevgilərini bildirirlər, çox izləyicilərimiz. Adlar sürətlə getdiyinə görə mən artıq əzbərləyib söyləyə bilmirəm, amma hər kəs sizi sevdiyini, əksəriyyətlə toylarında görmək istədiklərini bildirir. Evlilik təklif eləyənlər var Damla xanıma. Ay Allah, bəxtim açırım. O saxın qadın zadını görür kimdir. Nə şeylər, niyə nəzərdən qaçırsınız? Görür şeylər mənə deyil. Video arxivimizdə qalacaq, izləyə bilərsiniz. Fanatlarımızı yenidən görəcəksiniz. Məkin o bayaq adını sadaladığım xarakteri kişilərdən de, mey olmaz. Hə, yazıblar ki, Azərbaycanda ümumiyyətlə sərt xarakterli insanlar çoxdur. Nəcəb sizə bugünə can rast gəlmir. Yəqin ki, rast gəlib bəyənmək. Nə bilirsiniz, rast gəlməyim. Sevginiz var mı, yoxsa? Ürəyimdə əlbəttə ki, sevgi var. Biz Azərbaycanlılar günü təşkil eləmək istəyirik. Adı yazan uca getdi. Gələrsiniz mi? Deyə sual verirdi. Yəqin ki, bu ölkədən kənardaydı. Gedərsiniz yəqin ki. Valla, çağırılan yerə getmək də düzgün deyil. Nə deyil, nə deyil. İlkin Şahmuradov deyil ki, mənim evlənmək istədiyimi bildirin. Təşkilatçı kimdir, nəçidir, dəvət alaq. Aha. Normal, gözəl, peşəkar, səviyyəli bir tədbirdirsə, niyə də olmasın? Üstəlik də ki, qarşıdan Ümumdiyyə Azərbaycan həmrəylik kimi gəlir. Yəqin ki, bu ilə bağlı konsert təşkil olunmaq istəyir. Mənə borç pul verə bilərsinizmi, deyir Toğrulağ hayvanı izləyicimiz. Nə borc almıram, nə də borca pul verirəm, qardaş. Qardaş, qarşınızdakı xanımdır. Damla xanım, konsertlərinizin sayı soxalıbdır. Bu yaxınlarda yenidən konsert olacaqmı, gözlənilir mi? Sabah biz Naxçıvana gedirik. İranlılar, İranda yaşayan bizim Cənubi Azərbaycanlılarımız o qədər xahiş etdilər ki, o qədər istək göndərdilər, o qədər sevgilərini aşırı dərəcədə hiss etdirdilər ki, belə təklif də irəli sürdülər və artıq biz Mən sizə qonaq gəldiyiniz üçün, bizimlə zaman keçirdiyiniz üçün çox təşəkkür edirəm. Çox sağ olun. Çox sağ olun izləyicilərimizə. Çoxlu-çoxlu salamlar.